Yayınladığımız məktubların hər biri maraqlıdır. Ancaq bu məktubların içərisində elə yazışmalar var ki, onlara xüsusi zövqlə yanaşırsan. Bu hər zaman millətin dərdi ilə, sözün əsl mənasında alışıb yanan, ömürlərini, günlərini marifçilik yolunda fəda edən ziyalıların məktublarıdır. Bu yazışmalar vasitəsilə onun yazıldığı dövrdə Azərbaycanda elmi və ədəbi proseslərdə nələrin baş verdiyini öyrənirik. Zövqlə dinlədiyimiz yazışmalardan biri də görkəmli Azərbaycan marifçisi, pedaqoq, metodist, ədəbiyyatşünas və publisisti Firudin bəy Köçərlinin dövlət xadimi və yazıcı Yusif Vəzir Çəməzəməliyə yazdığı məktubdur. Burada bir çox mətləblərdən, xüsusən də 20-ci əsrin əvvəllərində dilimizi qəlizləşdirənləri Firudin bəy ən ağır ifadələrlə qınayır. Məktubda deyilir: Əziz və mehriban Yusif bəy, sizin yanınızda mən müqəssirəm. Ümidvaram ki, məni əff edərsiniz. Payızda göndərdiyiniz məktuba və həyat səhifələri adında gözəl əsərinizə bu vaxtacan məndən nə cavab və nə də rizamətlik sizə yetişməyibdir. Bu isə kəm eytinalıqdan olmayıb, bəlkə başqa səbəblərdən asılıdır. Hər halda, bu qədər biləsiniz ki, mən sizi cani dildən dost tuturam və bu məhəbbətə səbəb sizin əsərlərinizdir. Başqalarının yazdıqlarını ya heç oxumuram, dili və üslubu xoşuma gəlmir, ya da ikrah ilə oxuyuram. Amma sizin yazdığınız nəql və hekayələri özüm oxumaqla kifayətlənməyib, şagirdlərə və evdə uşaqlara dəxi oxuyuram. Bəzi hekayələr çox gözəl yazılıbdır. Məişətimizin eyni halı və çox gözəl təhlil olunubdur. Bizim yazıçılarımızın böyük qüsuru ondadır ki, dolanacağımızla, adət və əxlaqımızla aşina deyillər. Hər nə vücuda gətirirlərsə və uyğunsuz da törədirlər. Hər nə ki var, onu yazmaq istəmirlər. Hər nə olacaq və ya ola bilər və gərək olsun, onu yazmaq istəyirlər. Bu da onların qüvvələrindən və biliklərindən xaricdir. Belə ki, özlərini gülünc və yazıq gəlməli bir hala salırlar. Keçmişdə də sizə yazmışdım ki, sizin diliniz açıq və sadədir. Amma onda azacıq bir rəkakət, zəiflik, nöqsan görünür. Onu islah etmək lazımdır. İndi demək olar ki, o rəkakət görünmür. Ancaq bəzi məqamlarda Osmanlı türklərinin ləhcəsi müşahidə olunur. Bu hala səbəb, yəqin ki, Osmanlı türklərinin ləhcəsində yazılan kitabların və hətta bizim ruznamələrimizin mütaliəsidir. Və bir də mənanı ifadə etmək üçün lazım olan istilah və sözlərin kəmyablığıdır, az olmasıdır. Hər halda, mümkün olan qədəri gərəkdir, dilimizi Osmanlı şivəsinin hücumundan mühafizə edək. Bu da hal-hazırda çətin əmrlərdən birisi olubdur. Hər əlifbey deyən ədiblik iddiasına düşübdür və ədib olduqda labüdən gərəkdir. Osmanlı ədiblərinin şivəsində yazıb əhli qələm olmaqlarını ispat etsinlər. Osmanlılar özləri dolaşıq dillərindən bizar olub, sadə və açıq bir dil vücuda gətirməyə səy və təlaş etdikləri halda, bizim Qafqaz meymunları öz gözəl və aydın dillərini unutmağa çalışırlar. Dilimizi saxlamaq üçün əkinçi kimi bir ruznamə çıxarmaq lazımdır. Mərhum Həsən bəy həmişə Əli bəy Hüseynzadə ilə dil üstündə cəng cidalda olub və əkinçisini ona dəlil gətirirdi ki, ən çətin fənni və elmi məsələləri açıq və sadə dildə yazmaq mümkündür. Əgər bizim öz dilimizdə bir qəzetəmiz olmasa, dilimiz əldən gedəcəkdir. Meymunların ədəbi günü gündən artıb çoxalmaqdadır. Az çox bunların qabağını Molla Nəsrəddin jurnalı kəsibdir. O da ki, sizə məlumdur. Bu halda yarımcandır. Təzə ədəbiyyatımıza dair öz məcmuəmin 3-cü cildində məlumat verəcəm və sizin əsərlərin barəsində ətraflı yazacağam. Baqi, Allah sizi salamat eləsin. Adresinizi dürüst bilmirəm və yəqinin deyil ki, bu kağız sizə çatacaq ya yox. Təvəqqə edirəm. Öz adresinizi bildirəsiniz və Səlman Əskərova Mümtaza məndən salam edəsiniz.